insan eğer özünün değerin uzak eyleyer o küfürün xəterin düşünər hayatın sınav olduğunu unudar hayatın azı gəm kədərin ölümü dadacaq axır hər yaranan dönəcək yenə də sənə ey yaradan hələ öz əməlin alacaq əlinə yetəcək köməyə xoş gəl o zaman ey insan bu ömrü çalış vermə badə ömürdən dəyərdən xoş et istifadə çalış bu həyatda nə qədri var imkan amandır bu fürsət qut olsun nə badə dəyərli ömür sür ki şad ol həyatdan köçərkən də yad ol köçənlər kimi biz də bir gün köçərik gedən karivana qoşulub gedərik düşün ki gələrlər gedərlər ey insan nə əkdiksə bir gün nəhayət bitərik də madəm yol eylir bu karvan qonaqdır bu dünyada insan